kol çektirdiler mənə bala, inandım da. Bıçım da sındı, başım da yandı. Mən ölməyimi gözləyirəm. Bir de torpaqda rahat olaram. Yedim sağladım. Şəhərdən kənarda, insanların yaşayış yerindən uzaq, adına ev demək olarsa, bir yaşayış yeri var. Ətrafdakı böyük evlərin içərisində nə ev görünür, nə də həmin evdə yaşayan çarəsiz, ahıl yaşlı qadını görürlər. Bəs bizi bura kim və hansı səbəb gətirib çıxarıb? ...77 yaşlı bu nənənin həyatı sözün əsr mənasında darmadağın olub. Həyat yoldaşını vaxtsız itirən ahıl yaşlı bu qadın rahatlığını, yaxşı güzaranını da onunla birlikdə torpağa bastırıb. Bir qızı və bir nəvəsi var nənənin. Elə demək olar ki, qızı da onun taleyini yaşayır. İndi isə nənə qızı və nəvəsi ilə evsiz-eşiksiz, şəraitsiz şəkildə qocalığını yaşayır. Bakıda var idi evim. Qohumlar satdı, döydülər məni, atdılar bayrı. 15 il olar, onun bunu həyətində, tölələrdə qalmışam. İlanlar çıxıb tölələrin üçün xəbərim olmayıb. Tölədə qalmışam. Kimi yorğan döşəyimi, kravatımı qoyub bayırda yatmışam. Səhərəcə kamarlı azadlar hamısı üzümü tişləyib, bədənimi yiyib mənim səhərəcə, çöldə yatmışam. Ki səhər məni kimsə deyib ki, gəl qal mənim evimdə. Qol çəkdirdilər mənə bala, inandım da. Doğma bacı idi, xalıqlı idi. Qoydular məni yollara. Atam anam öldü, bir dənə qardaşım vardı, 36 yaşı, o da öldü. Öləndən sonra gəldilər ki, satsınlar, güya bulay bölür neyini. Hamısı pulu da mənimsədilər, bir köpük də görmədim. Bu gün haqqı, Allahın adını and olsa heç nə görmədim. Qaldım küçələrdə. Qıçım da sındı, başım da yarılıb. Gözüm yaxşı görmür, burnum da sınıb, təzikdən yıxılmışam küçədə. On beş il mən bu gündəyəm. Heç kəs bala, heç kəs. Kəsibi sayan yoxdur, heç kəs. Ölürəm və salam. Bakıda atam rəhmətli ev işi gələmişdi. Satdılar, yedilər, atdılar bizi küçəyə. Ay bala, kimdir qəbul eləyən bizi? Get harda ölürsən öldü, kim deyə məni qəbul edəyək? Pulsuz adamı, neynirlə məni? Bu yaxında bu qolum sındı, yıxıldım yenə də. Gözün şişdi, 45 gün qolum belə qalıb. Onun
onun həyatından daha çox yaşadığı yer bizi dəhşətə gətirdi. Bura nə evdi, nə daxma, nə də ki köma, bura vaqondu. Və nənə bu vaqonda yaşayır. Soyuğu sərt, istisi ondan betər. Söz belə bu vaqonu təsvir etməyə aciz qalır. Bunu mənim üçün bir nəfər məsələdir. Adamlar yığıldı, bu vaqonu götürdülər. Bu vaqonu götürəndən sonra dedilər, pul çatmır. Sonra bala dedilər, kredit götür. Kreditdə götürdüm, 130 manatdan hər ay 80 manatla alırlar. Kreditin pulunu verirəm. Buna görə, bu vaqona görə. Vaqona görə. Hə. Altı min nəqə dedi. Cəmaat alıb, mən almamışam. Töz zibillik idi bura. Sonra kreditlə, kimin nə qədər deyirlər, indi hər ay 80 manat çıxırlar yəndən, 130 manatdan. Hə, 50 manatla neyəsən, işıq pulu verəsən, qaz pulu verəsən, bax, bələnçi yaşayıram. Burada mən xəstələnsəm də, ölsəm də heç kəsə xəbəri yoxdur, vaqondur. Çürüyüb dalı onu, vaqonun dalı çürüyüb, töküləcək yerə, gələ biz pastelimizi ala, gedə küçədə yaşayaq. Mənim, bak, kim kömək eləyir eləsin mənə bala. Mənim vəziyyətim budur, qızım. Dolu olur, o kiləyədən qoyuruq, görür, yapışıb ikisi üçü üstünə. Bayır tərəfdən də çəkərsiz, baxarsın nə gündə doğru. Çətindir bala. Ölürəm xala qurban. Cəmaat nə verdi onunla, Allah razı olsun. Cəmaatdan, kimi meçiddən nəsə götürür, kimi görürsən bir qap xora götürür. Bələnçi yaşayır bala. Mən ölməyimi gözləyirəm. Anca ölməyimi. Can verirəm bala. Ailə qurub, zaksinə, kəbinlə, hər şey, uşağı da dünyaya gəlib, hər şey. Aman ki, dolandıra bilmədi bala. İndi də bax, biz bugün deyik də, bircə ölməyimi gözləyirəm. Nə olar, olar bala. Bircə torpaqda rahat olaram. Axı, nə tər oldu da, deyək. Yorğanda şey görsən, qızım hara qoymuş o. Yer yoxdur, uşaq qucağıma girib. Aynənə yanında yatım, ay bala, ayağımı uzada bilmirəm, ayağı gəlir sifətimə deyir, yata bilmirəm axı, başının altında heç nə qoymayıb, uzanıb olar. Çox istəyirəm, deyir, nənə ölməyinə. Mən görmədim bala, yoldaşım cavan öldü. O vaxtdan mən bu zülümə qaldım. Yedim, sağladım. Boydan gələndə gedib girib iki avtobusun altına. İki nəfər dost olublar. İkisi də ölmüş. Mən başı bəlalı, nə zülümlər çəkdim, ay bala. Bu sabahsı gün çürüyüb də arxa tərəfdən baxarsa, əlinizi vurun, dəmir girir içəri. Çürüyəcək, töküləcək yeri, sonra harada qalacaq? Yolla gedirdim, yıxıldım, burnum sındı. 15 gün ağzımdan nəfəs almışam bu sabun içində. Dedilər ki, nə olub, sənə maşın vurub. Bir ay mənim bu sifətim qapqarı olub. Sifətimə fərqə 20 dənə yenə salıblar. Burnumu yığa bilmirdilər, sınıb dağılmışdıqdır.
Xəstəyəm bana. Gözüm də yaxşı görmür. O dərman 16 manat nə qədər bahara qoyacaqız. O dərmanı heç mən ala bilmirəm. Ömürlük içməlisən o dərmandır, ömürlük. Soyuq olur, nə üçün olmur? Dəmirdir də. Yayda ot yağır bura, qışda da ki, buzxana. Dedim, birdən ölərəm, uşaqlar küçədə qalar. Onlara görə. Neynim, daha hara gedim qalır? Mən bahalı ev ala bilmirəm, axay bala. Mənə pulum yoxdur, mən özüm malicəyə pul tapmıram. Mənə deyirlər ki, qan gedir aşağı, yuxarı işləmir qan ayaqlarında. Qangrinadır, siryozdur, qaraciyyərim, ürəyim, sonra zobom. Hamısı var məndə bala. Ancaq bir dənə qəbiri gözləyirəm. Bu uşaqları qoydum bu bağın üçünə ki, küçədə qalmasın. Uzanmaqdan da bir elimi sümüqü sınır bala. Deşir belə. Arzum odur ki, mənim yaşamağım bala, o uşaqlar üçündür. Bundan sonra mən kimə lazımım? Bir də ki, bir daxma olsun. Bu yaşında heç nə istəmir. Deyir özümə, ölüm istəyirəm. Bəlkə orada rahatlıq tapam. Ölüm istəyirəm ki, bəlkə yanımdakıların acısını görə bilməyəm. Biz isə bu hekayənin, bu görüntülərin qabağında ağıl yaşlı qadına heç bir söz deyə bilmədik.